İnsan doğulduğu andan itibaren Allah tarafından anlayasına talih yaşamaya başlayar. Ve öz hayat yolunda yavaş yavaş adımlayar. Allah insanı başka canlılardan farklendirerek biz insanlara ağıl ve düşünme kabiliyeti vermiştir. Lakin bazı insanlar Allah tarafından bize verilen bu hediyeden istifade etmeyi bacarmarak, özümüzü herkesten üstün dünyanın merkezinde sanarak, elə hərəkətlər, vərdişlər vardır ki, insanların başına nələr gətirdiyini öz gözlərimizlə görsək belə, həmin vərdişlərdən əl çəkmərik. Əslində, hər şeyin öz əlimizdə olduğunu bir anlıq belə olsa unudarıq. Bəzən qarşımıza heç gözləmədiyimiz, ummadığımız bir anda quyu çıxar və biz həmin quyudan keçəcəyimizi inanaraq yenə də xəyallara qapılırıq. Lakin quyu bizi çox dərinliklərə sürükləyir. Sonunun pis olacağını bilə-bilə biz həmin quyuda irəliləməyə çalışarıq. Və sonda heç gözləmədiyimiz anda, lakin əvvəlcədən də bildiyimiz bir hadisə ilə üzləşərik. Ailəmizlə, dostlarımızla, sevdiklərimizlə və əsas da Allahın bizə bəxş etdiyi dünyada vaxtsız vidalaşarıq. Bəzi insanlar quyudan gecə olmadan çıxmağı bacarar. Siz də çox dərinliyə getməmiş geri dönün. Unutmayın, hər şey öz əlimizdədir. Sən nə siqaretə yoxdur və sağlamlığa bir addım atın.